Bu yolları hər maşın keçə bilmir. Getdiyimiz kənd Şabran rayonunun mərkəzindən cəmi 10 kilometr aralıdadır. Ancaq dərələr, təpələr, palçıqlı aşırımlar 10 kilometrlik yolu keçilməz eləyir. Sola. Şabranlı sürücü də buranı soraqlaşa-soraqlaşa tapır. Ancaq buradan o yana bir evli kəndə Nivada gedə bilmir. Cəmi bir ev olan bu kənd Şabran rayonunun Qalagah kəndinə qonşu Canqayıb kəndidir. Bu kənd hələ Sovet dövründə boşalıb. İndi burada bir ailə, Kiçik Bəyovlar ailəsi yaşayır. Ailənin xanımı 59 yaşlı zabitə Kiçik Bəyova bura 32 il əvvəl qonşu Qəndab kəndindən gəlin köçüb. Deyir, cəmaat Canqayıbdan qazın, suyun, məktəbin, yolun olmamasına görə çıxıb gedib. Ona görə vəziyyət yol çətin, adam qorxu-qorxu gəlir yolları, çox çətindir də. Maşın gəlir, yarayacaq batır, çıxa bilmir. 8 nəfərli ailənin ən kiçiyi, nəvə, Sevginin 5 yaşı var. Gələn il 1-ci sinifə gedəcək. Ancaq yol iz olmadığına görə Sevgini bu il getməli olduğu hazırlığa yazdırmayıblar. Qonşu Qalagah kəndindəki məktəb isə evlərindən kilometrlərlə uzaqdır. O kənd görünür, burada sarı evlər görünür. Ora Qalagah kəndidir, Şabranın Qalagah kəndi. Orada uşaqlarımız oxuyur, təhsilini 9-cu sinifə davam edib. Ondan yuxarı Bilici kəndidir, ora 11 illikdir. Evini göstərəndən sonra zabitə çay tədarükünə başlayır. Kənddə su olmadığından su gətirmək üçün evdən xeyli aralıdakı bulağa getməlidir. Bulağın yolu hər an sürüşüb yıxıla biləcəyin palçıqlı dərə-təpə yoldan keçir. Hələ bu yollarımız da belə dedim, gedib gəlmək olmur da maşinlə. Çox əzab çəkirib. Bulağa hələ çox var, zabitə söhbətinə davam eləyir. Uşaqları, üç uşağı mən büyüdüncə bu yolları qarda çoxunda, bu palçıq məzəmlə, bu dağları arasında onları mən üzülümlə büyütmüşəm. Əskərliyə yola salmışam, şükür Allah gedib əskərliklərin ölçü də çəkib gəlib. Yolumuz həm də bu köhnə körpüdən keçir. Deyirəm ki, mən bu bulağa bir gün gəlməsəm, əgər ürəyim partlayır da buraları gəlib görməsəm, çətin də olsa gəlib bu yolu gedirəm də hər gün. Çox əzab məziyyətmə. Ancaq ki, hər gün görmək istəyirəm bu bulağı. Çaydan hazırdır. Amma buralarda qaz yoxdur. Zabitə suyu gətirən vaxt əri Elxan odun yarır. Çay hazırlamaq ailəyə bu qədər əziyyətlə başa gəlir. Zabitə yarı zarafat, yarı gerçək deyir ki, elə çay dəmləmək, yemək hazırlamaqla günlərini başa vururlar. Gedirəm aşağı, ürəyim partlayır ki, bir haçan, yəli bir burada bal töküblər. Darıqıram ki, tez gəlin, burun mən çatım. Əziyyətlə yaşasa da, zabitə nə vaxtsa bu kənddən köçəcəyini düşünmür. Arada kiçik bostanlarında da işləyirlər. Dolanışıqları isə saxladıqları toyuq cücədən çıxır. Ətrafda başqa adamlar qonum-qonşu olmadığından bu ailə beləcə illərdir tənhalıqda yaşayır. Şabran rayon icra hakimiyyəti başçısının birinci müavini Mehdi Balabəyev Azadlıq radiosuna deyir ki, Canqayıb adlı kənd Şabranda Sovet dövründə olub. Mən də işitmişəm, ancaq ki, hal-hazırda faktik Canqayıb kəndi yox. Canqayıb kəndi əvvəllər olub, nə vaxtı? Neçənci ildə ləv olunub, onu dəqiq deyəm mənəm. O ərazidə Qaragah kəndi var, bir də Ləzəbi kəndi var. Orada Qaragah kəndinin üstündə gedir, bir dənə ailə də orada. İndi yəni kənd yollarına bələdiyyələr baxır, baxılacaq o yollar. İcra başçısının müavini deyir ki, yeni evlər tikilərsə, zərurət olarsa, gələcəkdə kəndin bərpası məsələsinə baxıla bilər. Dövlət Statistika Komitəsinin məlumatına görə Azərbaycanda 20-yə yaxın boşalmış kənd var. 8 kəndin əhalisi isə 1 nəfərdən 9 nəfərə cəndir. Kiçik Bəyovların yaşadığı vaxtı ilə adı Canqayıb olmuş kənddə hazırda bircə ev var. Yaşlı valideynlərin ən böyük arzusu isə imkansızlıqdan tikintisi yarımçıq qalmış evi tikib qutarmaqdır. Əgər tikə bilsələr, onların oğlu da bu evdə yaşayacaq. İndi bircə ev olan bu kənddə ikinci evdə olacaq.